deyirlər ki, bir müddət siz elə bir ki, itdiniz. Hara getmişdiniz siz? Uşağa baxırdıq. Dayəli yetişdik. Amma yox, əslində. Hə. Yəni, dünənlərdə, məsəl üçün, heç bir iş götürmədi, keçirə çıxmadıq. Çünki uşaq bizdə idi, bizlə qaldı, biz böyüdürük, biz bir-birlər baxırıq onu. Bəs yana anası niyə baxmır ki? Anası da baxır. Sadəcə biz o uşağı o qədər çox sevirik ki, deyirlər, yəqin bu sevgi atanızın adını qoymuşsunuz deyə ondan irəli gəlir. Amma mən fikirləşirəm, hər evdə hər kəs öz övladını, necə olur olsun övlad, çox sevir. Elə biz də içi biz qarışıq. Deyirlər, hələ şirin vaxtlarıdır, hələ ki dadlıdır, oynayır sizinlə, güldürür, əyləndirir, unutdurur, heç nə istəmir. Amma sizə deyim, çox şey istəyir. Yəni, bu 28 yaşıma kimi bacımla bir yerdə olmuşam, o qədər istə görməmişəm. 7 ay hələ tamam olmayıb, maşallah ağız deyanmır. Maşallah. İndi bizim deyəsən sujetimiz var. Uşağa baxaq, uşaq-uşaq deyirik. Bir uşağın görüntüsünü gətirək ekranlara. Bazılar haqqında çox şey deyə bilərəm. Mən elə gəlir ki, bazılardan medsestra da olsaydılar, həkim də olsaydı, çox gözəl olacaqdı. Çünki onlar həqiqətən də həyatda nəyə əl atırlarsa, hamısını uğurla görmək istəyirlər. İlk olaraq mən dəstəklədim ki, dedim, televizora yaraşmalısan. Yaraşırsansa da niyə də olmasın? Bunlar çox tanınır deyə, bunların haqqında ola bilər, çox kimsə danışa bilər. Amma normalda hər insanın dalıca danışırlar. Kim ki bizdən üstündür, o bizim barədə heç vaxt düşünməyəcək. Bacılar Emina Əzimzadədə oxuyan vaxtı, bacılar gəlmişdi mama ilə bir yerdə. Mən də atamdan Murmanskda idim. Sonra mən tək getdim, Leningradda qaldım. Həyatımda ən demək olar, belə çətin anlar elə bacılarım burada qalan anlar idi. Çünki orada çox darıxırdım, həddindən artıq. O iki il müddəti necə keçirdisə mən üçün bir Allah bilir. Çünki onları həqiqətən, birdən onda bildim ki, mən onları nə qədər istəyirəm. Yəni, mənim 2 yaşım var idi bacıları evə gətirəndə. Biri bir əmimin yoldaşındaydı, o birisi o bir əmimin yoldaşında. Bunlar ikisi də gələndə hamı mənim yanımdan çəkildi, getdi bazılarının yanına. Getdim, oturdum orada xurma yiyəyə, oğa da ağladım. Deyirdim ki, məni unutdular, mən daha heç kimə lazım deyiləm. Ondan gözəl gün olmayıb həyatımda. Özü məktəb vaxtları, müəllimələri alladırdılar çox vaxt onda. Əkizlər deyə, biri belə literaturanı öyrənirdi, o birisi matematikanı öyrənirdi. Və biri 2 dəfə literaturanı verirdi, biri də 2 dəfə matematikanı verirdi. Hər iki növdən ikisi də 5 alırdı. Bizdə sevil də, hələ bilin ki, körpə uşağıdır. Deyir, məni gəzdir, mənlə sevil. 200 dolların, 150 dollarını birinci gün nə gəldi evə alırdı, kipsidən tutmuş, şokoladdan tutmuş. O 50 dolları sevinc biz üçün bütün həftəyə ayırırdı o zaman. Bilirsiniz, mən görürəm ki, sizin qardaşınız sizin haqqınızda necə sevə-sevə danışır, sənətinizlə, özünüzlə, necə fəxr eləyir sizin. Çünki doğrudan da bizim dəstəkləyən, kim ki bizə deyirdi ki, eləməyin, dəyməyin, qoy oxusunlar, ailələri yanındadırsa heç bir problem olmayacaq. Düzdür, problem hər zaman hər yerdə olur, söz-söhbət hər yerdə olur. Hamı da danışacaq, danışılacaqsan da, özün də haradasa bir cavab verəcəksən. Çünki gülovlaya bilmirsən özünü. Haradasa bu partlayır birdən-birə götürüb, lazımsız yerdə lazımsız cavab verə bilərsən. Sadəcə hər zaman hər bir iş olanda fikirləşirəm ki, bizlə savayı mənim ailəm də stres yaşayır, onlar da əsəb keçirir. Təbii ki, onlar bizi böyüdüb, onlar bizə o tərbiyəni verib. Kimsə danışanda o bilirlər nəyi doğru danışırlar, nəyi səhv yanlış. Onun üçün də rahatam, sadəcə istəmirəm onlar bizə görə pis olsunlar, əsəb keçirsinlər, öz ailəsi də var, xoşbəxt günləri yaşasınlar inşallah. Amma hər zaman yanımızda olan elə qardaşım olub.